kanala abunə olmağı və bildirişlər açmağı unutma. Qulaq as, izah eləyirəm. Mən bomba difüz eləməyə çalışıram. Siz də mənim şeylərimsiz də köməkçilər deyəmək də izah eləyirsiniz mənə. Bombanı ekspert, belə deyək. Zəng eləmişəm sizə, bomba difüz eləməyi öyrədirsiniz mənə. 5 dəqiqə vaxtımız var, 3 dənə səhv haqqımız var. Deməli, bombanı mən götürürəm, siz bombanı görmürsünüz. Mən də sizin sənədi görmürəm, manualı. Nəticədə, daha doğrusu, eləməli olduğumuz şey nədir? Mən bombanı təsvir edirəm, deyirəm, bombada bu var, bu var, bu var. Birinci falan şeydən başlayırıq. Əslində, fərqi yoxdur nədən başlayırıq. Burası mən sizə deyirəm nədən başlayırıq. Şey, kabellər var. Kabellər gözə. 2 dənə ağ kabel var. Bir dənə mavi, bir dənə də qara. Deməli, neçə kabel eləyir? 4 kabel. 4 dənə kabel, 2 dənəsi ağdır, bir dənəsi mavi, bir dənə qara. Than... No red wires, qaq raz. Yox, bu 4 wires, 4 wires lazımdır. Bir də 4 wires. ikinci şey kəs, kabeli. Aa, Nətər, səhv dediniz. Aa. Sizin kimi ekspertlər, hala bomba bir ha. First. Birinci nə? Ha, indi düzdür. Bir dəqiqə, onu hardan oxudun? Üçüncü dəqiqə. Amıq, mavi ilə şey, aa, so, hazırdır bu indi, yaşıl. Yaşıl yanında okeydir. Sonra, sonra. So, getdi, kabelləri həll elədik. Sonra şeydir, 4 dənə düymə var, içində qərbə-qərbə şəkillər var. Aa, bildin o hansı düymələr deyirsən? Deyəcəm. Bir dənə... Red, green, blue, yellow, belə rombik deyiləmi? Rombik deyil, yox, paxlava yox. Şeydir, ay para, nə bilim, n hərfinin, n ilə çının çütləşməsindən rus çısının. Qarit, sonra bir dənə rus isinə oxşayan bir şey var, amma ucuzları belə tərs baxır, belə bil... Aa, bildim, hə. Qulaqas, bir dənə manat işarəsindən rus H hərfinin çütləşməsindən əmələ gələn bir dənə iroqlif var. Bildim yuxarı. Belə H hərfidir, manat, bir də üç bucaq balaca, bitişik hamısı. Qırıb... Trizubic, tıpırı trizubic. Qakoy trizubic, ay. Ha, bir dəqiqə yarım qaldı. Ha, davay, tez ol. Birinci part deyəcək. Növbəti sən buna bax, biz keçək növbəti ya. Hə, so, iki də nədir? So, ikisindən biri budur. İkincisidir, bunu da həll elədi, duruq. Hə, deməli... Ne eləməlisən orada? Hə, düz seçməliyəm birini, ardıcılıqla yəqin ki. Şey, rus i hərfini seç. Seçdim, düzdür. Sonra ikinci şey, manatı seç. Yox, manat yox. Yox, manatı seçmək. Şey, H... Y hərfi seç, C hərfini seç. C-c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 
Hə, düzdür. Haçla. Haçla. Ay bilə patladı. Sizin ekspert. Peki biz yaxşı ekspert isə də. Nə dedin onu seçdim də. Kabel də var. Bayaqki anormal işarələr də var. Kabelə gir birinci. Kabelə. Deməli 4 dənə kabeldir. 2 dənəsi ağdı, 2 dənəsi qırmızı. Deyir ki, 2 dənə də çox. Ən axırıncı qırmızını kəs. Ən axırıncını kəs görək. Ən axırıncı qırmızı. Dəqiq. Heç nə mozdağı partlayacaq. Səhvdir, daha səhv kəssiz. Onda ikinci nə? İkincidir. İkincidir, ikinci. 100%. Hər şey kəsdi. Bir dənə haqqımızı yedik. Yaxşı, getdi hieroqliflərə. Hieroqliflər var, 4 dənədir. Lap solda küncdə ulduzdur. Ondan sağda qyu hərfi yoxdur, qyu hərfi, amma aşağı baxır şeyi. Özdə, şeyi aşağı durub. ulduzdan aşağıda C hərfidir nöqtəli, sola baxır. Ondan da sağda sual işarəsidir. Nə? Amma alt tərsi çönüb də sual işarəsi. Stop, stop, stop və gəl. Mostu nə ediblər sual işarəsini? Qulaq as, bir dənə söz soruşuram. Necə idi orada? 4 dənədir elə. Biri sol yuxarı küncdə, biri sol aşağı küncdə, biri sağ yuxarı künc, biri sağ aşağı küncdədir elə. Hə, hə. Ayso. Sol yuxarı küncdə nədir? Ulduz. Ulduz. Məncə hieroqrif. Məncə hieroqriflərin ardıcılığıdır. Bax, ulduzdur. Qulaq as da, qulaq as. Hə. Qulaq as da, sol aşağı künc nədir? Sol aşağı küncdə C hərfi prosta o tərəfə baxır. Sola baxır. O tərəf nədir? Sola baxır. Ardıcılığı deməli, birinci Q-dur. Birinci Q-dur, hə. Sonra? Stigman. C, yox, C. Ulduz. Hə, sonra C-dir. Sonra? Sonra ulduz, sonra sual. Hə, bu da düzdür. Üç, axırıncı. Dayan! Axırıncı yox! Dayan, nəsə var yenə?
Həz o. Aa, yox, kabellərin hamısını kəsməliyəm. Oy, belə partladı. 4 dənə kabelimiz var, nağdı deyirəm. Aha. Ha, indi baxın, 4 dənə kabeldir. Ardıcılıqla deyirəm. Ardıcılıqla deyirəm. Yuxarıdan aşağı sarı, mavi, qırmızı, ağ. Ən birincini kəs. Kəsdim. Sonra? Sırayla'ndır. Sırayla, növbə getdi. Yox, sırayla deyil. Elədir ki, sırayla'ndır ki. Sən deyil. Yox, ama yaxşı, ama mavi ışıq yanıb da, yəqin qutardı. Yaxşı keçdi hieroqliflərə, hieroqliflərə. Şey, birinci hieroqlif A ilə T-nin, A elə bil T-A'nın altına keçibdi. Elə birinci odur, elə birinci odur. Hə. Səhvdir, s***n qəzərinə. Nə? Q-dan var, Q-dan var. Q-dan var, hə. Hə, birinci Q-dan. Ay, belə. Sonra anda ki, Q birinci gedir, sonra o A gedir. Sonra A ilə T var, qulaq az. Sonra lap əvvəl demişdim, H, üç bucaq, bir də manat işarəsi, o var. Aha. Bir də, bir də, bilə, bu hərfi nətər izah edeyim? Abi sən nətər, bilə, bu mən nətər izah edeyim, yeyəm. Gözlər, qoy mən deyim nətər, qoy deyim mən nəyə oxşur. Bilə, birinci böyrə çöndərilmiş T hərfidir, sonra bir dənə trigonik manat bir də. Ə, o yox, o başqadır. O, manata birləşilmiş üç bucaqdır. Ə, o deyil dediyim, qulaq az, bir dənə var, bana bir dənə var. Böcəyə oxşuyor. Nəyə? Ə, böcəyə oxşamır, sazın başı var, sazın. Sazın başı, ə, şey, paragraf işarəsi. Ay, sal, paragraf oxşuyor. Akım hansıdır? Deyə bu. O, rubl, damıq. Ə, yaxşı, rubl olsun, rubl işarəsi. Deməli, birinci stikman. Stikmanı vurdum. Sonra anantı. Vurdum. Sonra manat, sonra paragraf. Yes. Səhv dediniz, manat deyil, paragraf, sonra manat. Paragraf. Son haqqımızı işlədirik, gözlə. Həsrətdir mənim. İndi qulaq asın, indi düymə var, düymə. Düymənin üstündə abort yazılıb. Deyil, abort elədir. Vaxt yoxdur, 2 dəqiqə. Abort. Nətər düymədir? Burada 150 dənə düymədir. Ağ düymədir, ağ düymədir, üstündə abort yazıb. Hə, tez elin 5-ci nöqtəm tərrədi burada. Neynəməlisən? Düyməni basmalıyam, amma necə basmalıyam? Bir dəqiqə, biz niyə narahatıq ki? Septim part deyəcəkdir, biz partlamırıq ki. Siz mütəxəssis eyni departamentdə işləyirik, sizi işdən çıxardacaqlar, tez eləyin. Bas, saxla. Bir dəqiqə, yox, artısı eləmə. Hə? Ayda, bastım, saxladım, nə qarım? Refer to release a help button. Ha? And refer to release a help button. Hə, partladım, s***. Sizdən ekspert çıxsa, bu lətməndən də kosmonaft çıxacaq. Uşaqlar, 4 dənə kabeldir. 4 dənə kabel. Ağ, qırmızı, mavi, qara. Mavi isə ən birinci kəs. Dəqiq, qırmızı ilə qara da var, ha. Kəs birincini. Hə, yaxşı, düzdür. Bu dəfə düz elədiniz, hə. İndi qulaq asın. İçi dolu ulduz, ay sağ ol, hieroqliflər. İçi dolu ulduz. Bir dəqiqə, içi dolu, aha, içi dolu olduq. Ay, sağ ol, sonra məhki znaqla T-nin birləşməyi. Məhki znaq oxşur, amma T-nə. Sonra, bildim, bildim, bildim. Sonra, şeytana dönüşmüş 3 var burada. Paragraf işarəsi var, P, elektronla. İçi dolu ulduz, məhki znaq işarəsi. Şeytana dönüşmüş 3, bir də o paragraf işarəsi. Deməli, paragraf, məhki znaq, şeytana dönmüş. Səhv dediniz başlayan kimi, əyək. Yəni, gözlə, gözlə, gözlə. Yox da, belə gəlmə. Paragraf birinci deyil. Paragraf bunu deyil, bunu deyil. Bu. Birinci paragrafı seç. Ə, seçdim də səhvdir. Gözlə, onda yox, okey. Birinci şeydir, T ilə məhkiznaq. Ana. Ha. Sonra paragraf. Ha. Sonra şey, şeytan. Sonra ulduz. Hə, yaxşı, okey. İndi ağ düymədi üstündə abort yazıb. Xayiş edirəm, kömək eləyim mənə. Ağ düymə, abort. Baxırıq da. Mən də kofi içim ona kimi. Neçə dənə batareya var yanında? Neçə dənə? Yox, kofini qoy kənara, öləsən. Dayan, batareya harasında neçə dənə batareya var? Yanında batan olmalıdır. Belə baxanda batarya yoxdur. Ah, bir dənə yekə batariyadır, bir dənə yekə. Hə, okey. Baxdığı saxlı gör, nə rəhdə stilibdir? Hə, ağ rəhdə eləyir, ağ rəng yanmağa başlayır. Ağ rəng. Lives when the countdown time has one in any position. Eşdin? Nə deyir? Release when the countdown time... Axırı bir dənə qutananda buraxmalısın. Ay, so.
Birden qutardı mı? Yox, qutarmadı birden. Gözlər. Partladıq belə. Mən hiss edirəm bugün, dava təzdən e, bilə. Mən hiss edirəm bugün mən bomba açan şey eləmirəm. Ya oy bilə. 6 dənə kabel var burada, 2 dənəsi mavidi. Nice. 2 dənəsi mavidi, yuxarıdan aşağı sayıram. Sırayla de, sırayla. Mavi, qara, ağ, ağ, sarı, mavi. E, 4-cünü kəs. Dəqiq, sarını. Yani 4-cünü kəs. Yox, 4-cü ağdır. Kəs, kəs. Hə, düzdür, yaxşı qutardıq. Hə, qulaq alsın, sonra iroqirlərdir. Bir dənə dil çıxaran smilikdir. Bir dənə içi dolu ulduzdur. Bir dənə c hərfidir, amma sağa baxır. Bir dənə də qama işarəsi var, belə yuxarı baxan. Hə, deməli, birinci qama. Aha. Sonra dil çıxaran. Aha. Sonra c, sonra ulduz. Aa, şükür, birinci dəfədən. Hə, indi baxın, ağ düymədi, üstündə pres yazır, pres. Don't press. Bax, ağ don't press. Sonra altında MSA falan yazılan bir dənə nə deyim nəyə baxır. Var yanında batareya falan. Batareya var, bir dənə yekə batareyadır. Artıq press eləmək lazım deyil. Ə tez eləyin. Heç nə. Bas saxla nə rəngdə yanır işıq? Sarı rəngdə. Axırı 5 ilə olanda şey burax. Nəyin axırı 5 ilə? Countdown-un. Şo, başqa iş nə? Hə. Düşdü, yoxsa pis oldu? Şo. Şo. Defiz elədik. Şükürə. Ye, 5 canın qaldı. Bir şey deyim sizə, bu hələ başlanğıc bombasıydı ha. Baba ya, maaşımızı verin. 5 dəfə mütəxəssis. Pastadandan sonra. Uy bula. Qulaq asın, 3 dənə kabeldir. Qırmızı, qara, sarı. 3 kabel, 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 kabel. Bir də 3 kabel, qırmızı, qara, nə? Sarı. Abala. İkincini kəs. Qaranı. Hə. No. Səhv dediniz, hə. Bələ, siz öyrənməzsiniz. Bir dəqiqə rəngləri. Axırıncını. Qırmızı, qara, sarı. Axırıncını. Axırıncı, axırıncı. Yaxşı. Sonra getdi hieroqliflərə. Rusların bu hərfi. Rusların bu hərfi. Sonra rusların j hərfi. Sonra manatla o üç bıçaq t, bir də sual işarəsi tərs. Amma sağa baxır. Deməli, bu hərfi. Bu hərfi. Sonra manat üç bıçaq t. Ha. Sonra j, sonra sual. Ha, bunu da düz elədiniz. İndiyənə kimi görmədiyiniz anormal bir şey var. Balaca paneldir. Üstündə 4 dənə rəqəm var və panelin üstündə 4 yazılıb. Brat, balaca paneldir. Üstündə belə plus işarəsi var arxasında, rəngli plusdur. Üstündə də rəqəm var. Aşağısında da 4 dənə rəqəm seçimi olur. 1 4 2 3. Kənarda neçə dənə yer var? Nə mənada yer? Yəni neçə dənə işıq yanır sağ tərəfində? Sağ tərəfində, sağ tərəfində 5 dənə. Hə, batareya olan kimi. Batareya olan kimi yerlərdə deyirsənsə 1 2 3 3 dənədir. Dəqiq. Üstündə 4 yazılıb bunda. Hə, 4 bas. Səhvdir. Why? İndi 2 yazılıbdı. 2 yazılıb. Birincini bas. Birincini bas. Partladıq. Axı nə tər? Düzdür. Deməli kabellər uşaqlar, kabellərdən 6 dənədir. Gözdə, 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 gözdə. 6 kabel. Hə, qırmızı, qara, qırmızı, ağ, qırmızı, sarı. 4-cünü kəs. Dəqiq. 4-cünü kəs. Hə. Ağı yəni. 4-cü nədir? Hə, düzdür. Bu lət ürəyim ağzına gəldi. Hə. Qulaq asın, yəni bayaqki paneldəndir. Cidlər 2 ekspert. Hansı? Var, iki, o balaca paneldir bayaqki. 4 dənə rəqəm var. Rəqəm panelin üstündə 2 yazılıb. 2. Kənarda batareya falan. Sağında 4 5 dənə balaca kubik var. Heç biri yanmır. Yəni həmin o balaca panelin içində. 4 dənə kubik, heç biri yanmır. Hə. Bombanın kənarlarını soruşursunuz siz indi. Yox, bir dəqiqə. Sənə göndərim. 5 dənə balaca kubik var, heç biri yanmır. Heç biri yanmır. 5 dənə düymə var, heç biri yanmır.
Bildiğim. Aa, birinci şeyle. Rəqəmin üstüne bas. Hansı rəqəmdirsə ona bas. Dəqiq. Yox. Gözlə. Ay, polis. Burdadır. Burdadır tema. Budur. Rəqəm neçə yazılıbsa ona bas. 2 yazılıb. Birinci başlatmalısan. 2-yə bas birinci. Səhvdir. Random vur. Başqa seçmiyor. Öləsən. 3. Üçüncü knopkaya bas. Üçüncünü bas. Haha. Sonra. Sonra. Anaya neçe yazılır? 3 geldi. 3 geldi. Press the button. Birinciye bas. Aha. Düzdü. Sonra. Sonra. Ne geldi? 3 yine geldi. Dördüncü. Dördüncünü bas. Səhvdi. Nətər. Ayda progress sıfırlandı. 4. Hə tezden. Neçe? 4 yazılır. Dördüncünü bas. Sonra. Sonra neçə yazılır? 4. Same position. Hə, bayaqkində neçəncini basmışdınız, onu bas. Sonra. Sonra neçə yazılır? 2. O yenə həm birinci, yenə dördüncünü bas. Hə, əvvəl başdan dördüncü. Hə. Partladıq. Nətər, keçən dəfə hansını basmışdın, sonu basmalıydın. Nətər partlaya bildin. İroqriflər var. Rusların bu hərfi, paraqraf, manatla üç bucaq, o bayaq. Zamıq. Aha. Bir də sual şərəsi, burası sağa baxır. B. B. Paraqraf. Sonra. Manat, bal ilə ardıcıl bir şey. Hə, qəşək. Sonra, indi daha əvvəl görmədiyiniz bir şey var. Balaca bir dənə paneldi strelkalar var. Yuxarı aşağı, sağ sol. Qırmızı strelka var balaca. Fırlanır. Hardadır kubiklər? Pozisyonlarını deyə bilərsən. Hə, dən, gözlə 5-in 5-ə delə. Yox, 6-nın 6-yadır. 6-nın 6-yadırsa... deməli... Soldan yuxardan 5, yuxardan 5, yuxardan 5, soldan 3. Və x y götürsək, x y götürsək 5 3. Sol aşağı 0 götür. Nə təri? Sol aşağını 0 götür. Hə, da elə eləmişəm. Hə, yox, elə eləmişəm. X-dən 5, y-dən 4. X-dən 5, 1 2 3 4 5 1 2 3 4. Bir dənəsi də x-də 0, aha. X-də 4-dədir. Bir dənəsi də x-də 4-dədir. Hə, indi bildim nə var. Prosta nə ilə məsələn. Find the maze. Bir dənə də ağ kubik var, bəylər, burada. Ağ kubiki, indi ağ kubik sənin hardadır? Ağ kubikin 4-də 4. 1, 2, 3, 4. 2, 3, 4. Bir dənə yuxarı get. Aha. 3 dənə sola get. 3 dənə sola. Divara dəydi elə bir ki. Sonra sol, bir dənə aşağı gəl. Sol hansıydı ala? Sol, yazı yazmayan tərəf. Hə, sonra. Divara dəydin. Dəydim. Bir dənə aşağı gəl. Gəldim. Bir dənə sağa, bir dənə aşağı. Hə, so, yaşıl yandı. Okey. Qulaq as. Düymə var üstündə press yazılıbdır, mavi düymədir. Press. Don't press. Gözdə, gözdə. Mavi düymə rəhtədə. Press. Mavi rəngdə press. Düymənin özünə rəngdədir bəs. Mavi rəngdə. Sən rəngindədir mag. 50 saniyə bəylər. Bas knopkaya. Şo? Bas knopkaya saxla. Nə rəngdə yandı? Sarı. Beşdə. Beşdə saxla. Hə? Şo! Təbrik edirəm bəylər, ikinci bomba. 50 dəfədən sonra ikinci bomba.